Pambıq kimi yumuşaq qıpqırmızı Ramazan pidesi hazırlamaya qərar verdim. Qolları çirməliyib girişdim işə. 2 stəkan süt, 1 stəkan ilıq su, üzərinə yaş maya, kərə yağı, duz əlavə edib qarışdırdım. Unu hissə əlavə edirsiniz. Yumuşaq, ələ yapışmıyor bir xəmir yoğurmaq lazımdır. Bacardığınız qədər yaxşı yoğurun. Qoyun acısın, acıyandan sonra 2 dənə kündə düzəldib kündələri yenidən acımağa qoyur. Kündəni padnosa qoyduqdan sonra yəni çox da əzməyə ehtiyac yoxdur. Biraz qalın qoyub mən azladığım kimi eləmək istəyirsən. Nazik edə bilərsiniz, problem deyil. Bir barmaq qalınlığına kimi aça bilərsiniz. Belə dırnaqlayırsınız ki, çox şişib yastıq kimi olmasın. Üzərinə yumurta bəkməz qarışımı, küncüt və çörək otu əlavə edirsiniz. Mənim 100 min izləyici olmağım şərəflə mən üstə bir 100 də yazdım. 100 min nəfərə hamısına ayrı-ayrı təşəkkür edirəm. Çox ləzzətli bir çörək alındı. Qeyd edim ki, əvvəlcədən qızdırılmış sobada 200 dərəcədə bişirmək lazımdır. Üstü də altı da qıpqırmızı qızarandan sonra götürürsünüz kənarda bir müddət gözlədib hazırlayacaq olanlara nuş olsun. Ləvəngili toyuğu bir də belə hazırlamağa yoxlayın. Qozu və qırmızı soğanı blenderdən keçirəndən sonra soğanın suyunu çıxardırıq və kərə yağına bir balaca qovrandan sonra kənarda saxlayırıq. Bunları hamısını bir yerə qatıb üzərinə turşuları əlavə edirik. Zoğal, gavalı, əzgil suyumuza uyğun olanı əlavə edib qarışdıra bilərsiniz. İçlik hazır olansa kənarda gözlədirik. Toyuq ətinin üzərinə soğan və tuz süt əlavə edib qarışdırırıq. Bunu bu dairə formada da hazırlamaq olar və ya uzun sov zövqünüzə necə uyğundursa, necə servis eləmək istəyirsə o formada hazırlaya bilərsiniz. Əlinizlə formasını verdikdən sonra suxarıya buluyursunuz hər tərəfini. Burada yaxşı yağdan istifadə etmək önəmli məqamdır. Rusiya istehsalı olan Sampalyarma yağından istifadə elədim, razı qalmışam. Balaca tavalardan və ya uzun sov qablardan istifadə edə bilərsiniz çünki bura çox yağ gedir. Hər tərəfi bərabər qızarandan sonra götürürsünüz və yaxud kəsib baxırsınız, içərisi bişibsə artıq servis eləməyə hazırdır. Çox ləzzətli olur. Hazırlamağı yaddan çıxartmayın. Hazırlamaq üçün də mütləq videonu save edin. Hazırlayacaq olanlara nuş olsun. Tam da bu aylarda hazırlanmalı olan ləzzətli bir yemək reseptini verirəm. Əti qəşəng doğrayırsınız xırda-xırda. Kərə yağını əritdikdən sonra ət əlavə edirsiniz. Burada bişir. Ət yaxşıca bişəndən sonra üzərinə nazik doğranmış soğanını əlavə edirsiniz. Soğanla birlikdə yaxşıca qarışdırırsınız. Soğan canını tapşandan sonra duz süt əlavə edirsiniz. Balının belə tumunu çıxarırsınız bu formada. Əllə də olar, sancaqla çıxara bilərsiniz. Əlavə edirsiniz. Balı tam öz suyunu buraxandan sonra ət biraz da suyunda bişir, belə yumşalır. Tam bişəndən sonra üzərinə zoğal turşusu və ya nar turşusu əlavə edə bilərsiniz. Çox ləzzətli bir yemək alınır. Ətin daha yumşaq olmasını istəyirsən, məsləhətdir ki, can ətindən istifadə edəsiniz. Əgər can əti yoxsa digər bir əti biraz qaynatdıqdan sonra da əlavə edə bilərsiniz. Zövqünüzə uyğun. Tam mövsümü yeməkdir. Şiddətlə tövsiyə edirəm. Bir də burada əsas məqam bunu təndir çörəyinə yeməkdir. Hazırlayacaq olanlara nuş olsun. Bayram süfrələrinə yaraşacaq bu salatı hazırlamaq üçün getdim ən yaxında yerləşən Tam Store, çünki orada dekabrın 9-una qədər böyük endirimlər var. Ət və ət məhsulları, kərə yağları, duru yağları, yuyucu toz vasitələri, meyvə, tərəvəz, çərəz, demək olar ki, istənilən vitrinə əlinizi uzadanda bir dənə endirimdən rastlaşacaqsınız. Burada hər şey var. Özümə də yeni ilə bir dənə hədiyyə alıb, oradaca bişən təndir çörəyi alıb dadına baxıb dərhal qayıtdım evə. Qaynadılmış kartofun üzərinə kərə yağı əlavə edib kartof əzən əzdikdən sonra duz və süd əlavə edib qarışdırdım. Sonra isə rəndələnmiş olan pendirini əriyənə kimi qarışdırdım. Balaca tavaya biraz duru yağ və tomat əlavə edib tam xırda doğranmış saskaları qızartdım. Qabın aşağısına kartof, üzərinə qızardılmış saska, qaynadılmış sarı kök, qara və yaşıl zeytun, bol turşu xiyar, qardalı, noxud və ən sonda da zövqə görə ketçup və mayonez əlavə edə bilərsiniz. Çox ləzzətli bir salat alınır. Əlavə olaraq siz bunun üzərinə pendir əlavə edib tovqada bunu pendir əriyənə kimi saxlaya bilərsiniz. Çox ləzzətli bir salatdır. Bu salatın adı kumpirdir. Hazırlayacaq olanlara nuş olsun. Börək bizim dildə nədir bilmirəm. Gəlin ondan sonra sizə hazırlanmasını göstərim. Bizə lazımdır süt, su, 2 dənə yumurta, bir də yağ əlavə edib yaxşıca bunu qarışdırırıq. Padnosu göstərdiyim şəkildə tam belə yağladıqdan sonra 4 ədəd yufkanı altdan üzürük və üzərinə hər yerinə çatacaq şəkildə hazırladığımız qarışımı gəzdirik. Yufkaları ora buladıqdan sonra yenidən ora qoyuruq. 4-5 dəfə eləməkdən çəkinməyin, nə qədər qalın olsa o qədər yaxşıdır. Şor, üzərinə kaşar pendir və göyərti əlavə edib yaxşıca qarışdırırsınız. Biraz da duz əlavə etsəz yaxşı olar və hər yerinə yayırsınız. Bundan sonra üzərinə yenidən yufkalar. Baklavalı yufkalar çox nazik olur. Ona görə 5-6 dəfə də eləsəz daha qalın bir börək əldə eləmiş olacaqsınız. Üzərinə sonra yekunda 2 dənə yumurta sarısını hər yerinə gəzdirib və küncütü əlavə edib göstərdiyim şəkildə də ola bilər. Zövqünüzə uyğun doğraya bilərsiniz. Əvvəlcədən 200 dərəcə qızdırılmış sobada yarım saat bişir. Bişdikdən sonra çıtır-çıtır bir börək alınır. Qalın olmağını istəyirsinizsə göstərdiyim proseduru 3-4 dəfə təkrarlaya bilərsiniz. Səhərlər də yeyə bilərsiniz, günortada, axşamda, yadınıza nə vaxt düşsə. Hazırlanmaq üçün save edin. Hamınıza nuş olsun. Əgər sirr vişnəli tart hazırlamaq üçün bizə lazımdır 1 stəkan şəkər tozu, üzərinə duru yağ, 2 dənə yumurta, 50 qram kərə yağı, üstünə qabarıcı toz, üstünə də qəşəng un əlavə edib
yaxşıca qarışdırırsınız. Bundan biraz belə halvanın iyinə oxşayan iyi gələcək. Hazır olandan sonra bir ovuc götürüb kənarda atın dondurucuya donsun. Qabı bu formada altdan yağlı kağız olmaq şərti ilə hazırlayırsınız. Sonra əlinizlə belə yarım santim qalınlığında olsa bəs eləyir. Çox da qalın olmasın. Qabın hər yerinə göstərilmiş şəkildə yayırsınız. 3 stəkan sütün üstünə şəkər tozu, yumurta, rəndelənmiş limon qabığı və 3 qaşıq kraxmal əlavə edib qarışdırırsınız. Bu krem halını bu formaya alınana kimi qarışdırırsınız. Sonra üzərinə meyvələri gilə meyvəni əlavə edirsiniz. Bura çörək də olar, vişnə də olar, gilas da olar, zövqünüzə uyğun. Sonra həmin o xəmiri üzərinə rəndələyib 180 dərəcə qızdırılmış sobada 45 dəqiqə bişirirsiniz. Çox ləzzətli bir dənə piroq alınır. Biraz saxlasa içi bərk olacaq, tez yesəz belə axıcıl hazırlayacaq olanlara nuş olsun. Görüntüsü kimi dadı da ləzzətli olan tart ətlərin hazırlanmasını öyrədirəm mən sizə. 4 qaşıq nişasta, 4 qaşıq un, 1 ədəd yumurtanın sarısı, stəkan yarım şəkər tozu. Bunları yaxşıca qarışdırırsınız. Hissə isə 4 stəkan süd əlavə edib one potda durmadan qarışdırırsınız. Bu hala alana kimi üzərinə kərə yağı və vanilya əlavə edib mikserdən keçirəndən sonra yenidən qaymaq əlavə edib mikserdən keçirirsiniz. Qoyursuz kənarda soymağa. O soyuyan arada ən yaxında yerləşən Tam Store mağazasına getdim. Burada dekabrın 19-dan yanvarın 7-sinə qədər çoxlu endirimlər var. Ətdə, süddə, hər məhsulda endirim var, yararlanmağa tələsin. İndi xəmirin hazırlanma qaydasını göstərirəm mən sizə. Aşağıda qeyd edəcəm tam detallı, yumşaq bir xəmir yoğurursunuz. Burada yağı ərdimiş də tökə bilərsiniz. Belə qabların içərisinə göstərdiyim formada hər yerini çatdırırsınız. Yağlamağa ehtiyac yoxdur. Yapışmadan özləri aşağı asanlıqla çıxacaq. Əvvəlcədən qızdırılmış sobada alt üst rejimdə bişirirsiniz. Həmən kənarda gözlətdiyiniz kremi göstərdiyim şəkildə və ya xoşladığınız formada formula verirsiniz. Qışdan tapmağa belə çətin, amma yaydan qurudub saxladığım gilə meyvələrdən üzərinə bəzədin. Kividən, apelsindən, portağaldan istifadə edə bilərsiniz. Hazırlanması çox asandır. Seyv eləməyi unutmayın. Hazırlanması ilə bağlı hər hansı sualınız varsa rəylərdə bildirin, cavablandıracağam. Yəqin sizə ən maraqlı hissə bu salfetka ilə bağlı olan hissə olacaq. Bunu ən sonda deyəcəm. Qəşəng dərisi təmizlənmiş baş ətini götürmüşəm. Sonra iri sümüklər. Bizdə buna zilik deyirlər, qırda deyirlər. Bilmirəm istərsə necə deyirlər, qeyd eləyərsiniz. Dil ətidir, başın o digər hissəsinin boyun ətidir. Bunları əlavə edirsiniz qazana, təmiz yuyandan sonra qoyursunuz qaynamağa. Belə kəf yarandıqca salfetkanı atırsınız, həmən kəf salfetkaya yapışır, çox daha rahatlıqla götürə bilirsiniz. Sadəcə duz atırsınız, başqa heç bir şey ehtiyac yoxdur. 4-5 saat belə qaynayandan sonra çox ləzzətli bir dənə sup alınır. Dərmandır, dərman. Tam mövsümüdür. Mövsüm keçmədən bunu hazırlamağa çalışın. Qağdalını belə əllə təmizlədikdən sonra üzərindən saçaqları ayırıb saxlayırsınız. Bundan biz dərman kimi istifadə edə biləcəyik. Bunu yaxşıca qurudursunuz. Ondan bağlı ayrıca video paylaşacağım inşallah. Qardalın içərisində olan bu yumşaq yerlərini qazanın aşağısından düzürük, üstlərindən qardalları düzürük. Üstünə suyu, qardalının biraz üstünə çıxsa yaxşıdır. Belə çox olmağından eybi yoxdur. Qaynayıb onsuz buxarlanacaq. Hardasa saat yarımdan biraz çox qalır bişməyinə. Belə bir qaynamaya bıçaqla batırıb yoxlaya bilərsiniz. Belə yumşaqsa bişməyə hazırdır. Üstünə qəşəng duz vurub ləzzətli yeyirsiniz bunu. Başqa şey vurmaya ehtiyac yoxdur. Bəzilər olur, nə bilim, biber vurur, başqa ədviyyatlar vururlar, amma bunun üzərinə təkcə duz bəs eləyir. Belə bıçaqla bu formada kəsib saxlaya da bilərsiniz. Bu formada yeyə də bilərsiniz. Necə istəyirsiniz hazırlayın. Hazırlayan zaman suyuna 1 stəkan südlə qatıb südü də eləyə bilərsiniz. Fərqi yoxdur. Necə yeyirsiniz, yeyin. Hamınıza nuş olsun.